Zeytun bağları yağı, təbiətimizin sovqatı. Diz ağrısı yaş tanımır. Yəqin bu deyimi hamınız eşitmisiniz. Diz ağrılarının konkret səbəbi yoxdur. Ən çox uşaqlarda və yaşlılarda olur. Çox fərqli səbəblərdən yaranır. Dizlərimiz gün ərzində ən çox gücə düşən oynaqlarımızdan biridir. Ona görə də dizdə meydana gələn xroniki ağrılar göz ardı edilməməlidir. Ən çox diz toxumasının yeyilməsi və ya revmatizma səbəbi ilə ağrıyan dizlərimizin qayğısını çəkməliyik. Əziz dost, bu maarifləndirici videodan səndən başqaları da xəbərdar ola bilər. Odur ki, videonun altındakı like düyməsini basaraq öz dəstəyini bizdən əsirgəmə. Evimizdə əlimiz çatan vasitələrlə bu ağrılara meydan oxumaq şansımız var. Diz ağrıları həyat keyfiyyətini aşağı salır. Bəzən ağrılar şiddətli olur. Bu ağrılardan xilas olmaq üçün sümükləri və əzələləri gücləndirmək lazımdır. Revmatizm ilə yanaşı, yaş artdıqca zəifləyən liflər də diz ağrıları yaradır. Əvvəlcə diz ağrılarının səbəblərini yaxından tanıyaq. 1. Artıq çəki. 2. Vitamin və ya mineral çatışmazlığı. 3. Hərəkətsizlik. 4. Ağır idman hərəkətləri. 5. Daşlaşma. 6. Toxuma əriməsi. 7. Sümük əriməsi. 8. Revmatizma. 9. Qocalıq. 10. İnfeksiyalar. 11. Ani yaralanmalar və burxulmalar. 12. Əzələlərin zəiflənməsi. 13. Hamiləlik. Diz ağrıları olan adamlar nə etməlidir, yaxud nəyi eləməməlidir? Dizlərdəki ağrılar üçün xüsusi aktivlik proqramı tərtib edin. Bunu nizamlı şəkildə davam edin. Əzələləriniz hərəkət etdikcə elastikləşdiriləcək və ağrılarınız azalacaq. Diz ağrılarında səhər və ya axşam gəzintiləri, üzmək, müxtəlif su idmanları faydalıdır. Ehtiyatlı olmaq. Dizlərində ağrı olanların qəfildən yıxılma ehtimalı böyüdür. Həmişə diqqətli yeriməlidirlər. Arıqlamaq. Artıq çəki dizləri gücə salır. Arıqladıqca dizlərdəki ağrılar azalır. Rahat ayaqqabılar seçin. Çünki dizlərinizi gücə salan faktorlardan biri də narahat ayaqqabılardır. Ağır idman növləri ilə məşğul olmayın. Bir az dizinizə istirahət verin. Yuxu rejiminə əməl edin. Normal yuxu ağrıları azaldır. Diz ağrılarını azaltmaq və ya yox etmək üçün nə etmək lazımdır? 1. Soğan dilimi. Corabınızın içinə qoyacağınız bir dilim soğan ilə ağrılardan qurtula bilərsiniz. Soğan qida maddələri baxımından çox zəngindir. Tərkibində A, B, C vitaminləri, kalium, kalsium, magneziyum, yod, fosfor, natrium, kükürd olan soğan bir çox xəstəliklərin müalicəsində faydalıdır. Ayaqlarımızda 7000 sinir ucu var. Soğan dilimi revmatizma qaynaqlı ağrıların olduğu yerə ya da ayağın altına yerləşdirilir. Üstündən salafanla sarılır, sonra da corab geyinilir. Bu üsul ağrıları azaldır və ya yox eləyir. Soğan dilimləri qapısı qapalı bir otaqdan yatağın baş ucuna qoyulduqda səhərə qədər nəfəs yollarını açır. Soğanı püre halına salınıb siniyə sürtdüyüdə bəlğəmi tökür. Axşam yatmazdan qabaq orta ölçülü bir soğanı ikiyə bölün. Hissələri dizinizdəki ağrıyan nahiyyə qarşılıqlı olaraq qoyun və üstündən salafanla bərk-bərk bağlayın. Üstündən də təmiz bir parça ilə sarıyın. Səhərədək belə qalsın. Oynaqlarımızdakı sarığı açın və soğanı götürün. Bu proseduru 3 gün ard-arda eləyin. Diz ağrılarının yox olduğunu özünüz görəcəksiniz. 2. Yer kökü. Qədim zamanlarda da yer kökü oynaq ağrılarının dərmanı sayılırdı. 2 ədəd orta ölçülü yer kökünü sürtkəzdən keçirin və yeyin. Dadını dəyişmək üçün üstünə limon sıxa bilərsiniz. Yer kökü ən təbii ağrı kəsicidir. 3. Samanlıq güldəfnəsinin toxumu. Bu toxumadan 2 çay qaşığı götürün, üstünə su tökün. Axşamdan sabaha dək gözlədin. Səhər suyu süzün və toxumlarını yeyin. Ağrılarınız azalacaq. 4. Düyü. Düyünü qəşəng qaynadın. Püre halına salın. Soyuducuda bir az gözlədin. Sonra ağrıyan nahiyyə bu püredən çəkin. Bu üsulla ağrılarınız azalacaq. Hətta şişkinliklər də yox olacaq.
5. Darçın. Xüsusilə darçını balla qatdığınızda diz ağrılarını azaltmaqda yüksək effektə malik olur. 6. Soyuq kompres. Qəfildən yıxılma yaxud harasa dəymə nəticəsində yaranan diz ağrıları zamanı soyuq su ilə isladılmış parça qoymaq məsləhətdir. 7. Bamya toxumu. Bu toxum təkcə diz yox, ümumiyyətlə bütün sümükləri möhkəmləndirir. Bu toxumları çay kimi dəmləyin və için. Mütəmadi olaraq istifadə edildiyində dizdəki ağrıları azaldır. 2 həftə bamya toxumu çayı için, sonra 1 həftə fasilə verin və təkrar başlayın. 8. Zəncəfil və zəncəfil yağı. Təbii ağrı kəsici və immunitet gücləndirici olan zəncəfildən müxtəlif üsullarla istifadə edə bilərsiniz. Zəncəfil yağını ağrıyan nahiyə çəkin. Təzə yaxud toz halında olan zəncəfil çayı kimi dəmləyib için. Ya da toz halındakı zəncəfili bala zeytun yağına qatıb udun. Effektini qısa zamanda görəcəksiniz. 9. Sarkök və sarkök yağı. Zəncəfil kimi sarkök də güclü antioksidantdır. Həmçinin iltihab əleyhinə vasitədir. Gündəlik qida rasionunda qəbul etməyimizdən əlavə müxtəlif bitki çaylarına və ya şirniyyatlara da sarkök əlavə eləyə bilərik. Sarkök yağını ağrıyan nahiyə çəkin, yaxud çayın dəmləyib için. Sarkökü bala və südə qataraq da qəbul eləyə bilərsiniz. 10. Çinar yarpağı. Sümükləri gücləndirən ən təbii vasitələrdən biridir. Xüsusilə daşlaşma və revmatizma zamanı çox faydalıdır. Çinar yarpağını çay kimi dəmləyin, alınan tünd rəngli suyu ağrıyan nahiyələrə çəkin və gözləyin. Ağrılarınız yox olacaq. 11. Sarı kök və zəncəfil bir yerdə. 3 stəkan suyu qaynadın və içinə 1 xörək qaşığı zəncəfil, 1 xörək qaşığı sarı kök əlavə eləyin. Vamotda təxminən 20 dəqiqə bu qarışımı qaynadın. Sonra süzün və içinə biraz da bal əlavə eləyin. Gün ərzində 2 stəkan için. Revmatizm və artrit kimi xəstəliklərin müalicəsində faydalıdır. İzlədiyiniz üçün təşəkkürlər. Bu cür maarifləndirici videoların davamını istəyirsinizsə, o zaman like düyməsini basaraq öz dəstəyinizi bizdən əsirgəməyin.